Yüzlərlə yük maşını sürücüsü uzun müddətdir Ermənistan-Gürcüstan sərhədində Sadaqlı qəsəbəsində Ermənistana daxil olmaq üçün öz növbəsini gözləyirlər. Yerli media xəbər verir ki, sürücülərin uzun müddət sərhəddə qalmasına səbəb Ermənistan gömrüyünün normal fəaliyyət göstərməməsidir. Hazırki vəziyyətdən şikayətlənənlər 2 gündə cəmi 20 yük maşının sərhədi keçdiyini deyir. Onların sözlərinə görə ərazidə 700-ə yaxın yük maşını yığılıb.